Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Dana Dürdanə sosial media hesabından yeni paylaşım edib. O bir neçə gün öncə avtomobil qəzasında faciəvi şəkildə dünyasını dəyişən Aslan Hüseynovla birlikdə çəkdirdiyi videonu paylaşaraq bu şərhi qeyd edib. Əziz dostum, sən doğrudan da əsl dostluğu bacaran idin. Səndən bizə yalnız video və şəkillər qalacaq. Allah sənə rəhmət eləsin. Bağa girdim üzümə, tikan battı dizimə. Əyildim ki qatmağa, yar sataşdı gözümə. Bağa girdim üzümə, tikan battı dizimə. Əyildim ki qatmağa, yar sataşdı gözümə. Dana heyranın olla, oğlan ceyranın olla. Dana qurbanın olla, aslan heyranın olla. Gedersen yola sallam, gelersen qadan allam. Gedersen yola sallam, gelersen qadan allam.